Aksu Polis Şöbəsinin bir neçə əməkdaşı banditizmdə işləyən Ədil Əhmədovla əlbir olaraq bu islahatlara məhəl qoymurlar. Kanalımıza müraciət edən və Rusiyada yaşayan əslən Aksu rayonundan olan Əlizadə Qəmbərov deyir ki, Aksu Polis Şöbəsinin bir neçə əməkdaşı, baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinin əməkdaşı olan Ədil Əhmədovla əlbir olaraq sadə insanları incidir, onlara şər böhtan atır. Ədil Əhmədovun atasının bibisi oğlu Rəhim Əhmədov da öz vəzifəsindən sui-istifadə edərək şöbədə vətəndaşları döyür və təhqir edir. Əlində faktların olmasına baxmayaraq Daxili İşlər Nazirliyi bunun yalan olduğunu və həqiqəti əks etdirmədiyini bildirib. Şikayətçi ölkə rəhbəri İlham Əliyevə və Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək bu məsələnin dəqiq araşdırılmasını və günahkarların cəzalandırılmasını xahiş edir. Mən Cəmbərov Əlizadə, Aksu rayonunun Calar kəndində anadan olmuşam. Artıq uzun illərdir işimlə bağlı Rusiya Federasiyasında yaşayıram. Müraciətim Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevədir. Hörmətli Prezident, sizin hüquq mühafizə orqanları sahəsində apardığınız uğurlu hüquq islahatlar ölkə vətəndaşlarına məlumdur. Lakin Aksu Polis Şöbəsinin bir neçə əməkdaşı banditizmdə işləyən Ədil Əhmədovla əlbir olaraq bu islahatlara məhəl qoymurlar. Sadə insanları incidərək insanlara müxtəlif yollarla şər böhtan atırlar. Banditizmdə işləyən Ədil Əhmədovun atası Salaməddin Əhmədov, bibisi oğlu Rəhim Əhmədovun törətmədikləri cinayət qalmayıb. Rəhim Əhmədov polis vəzifəsindən istifadə edərək polis şöbəsində insanları döyür, başın yarır. Biz bu polislərin özbaşınalığı barəsində dəfələrlə, faktlarla danışsaq da, Daxili İşlər Nazirliyi, Mətbuat Xidməti bizim dediklərimizin qərəzdən irəli gəldiyin deyil. Halbuki əlimizdə məhkəmə qərarları var və dəfələrlə aidiyyəti orqanlara müraciət olunub. Daxili İşlər Nazirliyi Calar kəndinə nümayəndə göndərsin, yerində insanları dinləsinlər. Rəhim Əhmədov, Salaməddin Əhmədov və onlara vəkillik edən Aksu polisləri Vüsal Hüseynov və Yaşar Ədilov vəzifələrindən sui-istifadə edərək hansı özbaşınalıq və qanuna zidd əməllər etdiyini görsünlər. Mən cənab Prezident İlham Əliyevdən və hörmətli Nazir Vilayət Eyvazovdan xahiş edirəm ki, bizə qarşı olan qanunsuzluqlar doğru, dürüst və obyektiv araşdırılsın və ədalətli qərar verilsin. Bu adın çəkdiyim Daxili İşlər Nazirliyinə ləkə gətirən polislər qanuni qaydada cəzalandırılsınlar.